İmtahan prosesində iştirak etmək bu dəfə Azərbaycan Texnologiya Universitetində təhsil alanların valideynləri üçün təşkil edilib. Qış imtahan sessiyasına tələbələrin necə hazırlıqlı olduğunu kütləvi informasiya vasitələri nümayəndələri də onlarla bir gizləyib. Yanvarın 5-dən başlayan və fevralın 1-nə dək davam edəcək imtahan sessiyasında ümumilikdə 3000 nəfərə dək bakalavr və magistrantın bilik qiymətləndirilir. İmtahanlar test üsulu ilə həm kompüter vasitəsilə, həm də yazılı götürülür. Bu günlərim insan resurslarının idarə edilməsindən imtahan veririk və əvvəlcədən götürdüyümüz suallar üzrə hazırlaşmışıq. İnşallah müvəffəqiyyətli nəticələr əldə eləyərik. İlk imtahan sessiyasına girirəm və imtahanlarda əvvəlcə həyəcanlar daha çox idi. Daha sonra imtahanlar daha çox şəffaf keçirilməsi və imtahanlarda sualların qabaqcadan bizə verilməsi bu həyəcanı yatırdı. İmtahanların mövcud qaydalara uyğun təşkili, tələbələrin biliyinin qiymətləndirilməsində şəffaflığın, obyektivliyin təmin edilməsini müşahidə etmək üçün açıq qapı təşkil olub. Kütləvi informasiya vasitələri nümayəndələri və valideynlər auditoriyalarda prosesin gedişini izləyib. Müəllimlər hamısı dərslərinə tələbkardırlar və bu tələbkarlığın münasibətidir ki, mənim evladım yaxşı oxuyur, yaxşı da nəticələr verir imtahanlarda. İmtahan sessiyasının gedişinə nəzarət etmək məqsədi ilə universitet rektoru yanında qaynar xətt və apellyasiya komissiyası yaradılıb. Bütün şikayətlər bura daxil olmalıdır, ancaq heç bir şikayət bura daxil olmamışdır. Bu da imtahan prosesinin, obyektivliyinin və yaranmış obyektiv mühitin nəticəsi olaraq baş verir. Mediatur zamanı valideynlərlə görüşən rektor universitetin inkişafı istiqamətində son dövrdə görülən işlər, həyata keçirilən layihələr, yeni tədris proqramları haqqında danışıb, sualları cavablandırıb. Xəyalə Mürsəl, Elçin Rəhimoğlu, Gəncə.